Salam dərsdə istəyicilər. Mən Peşədər mərkəzinin Azərbaycan dili və ədəbiyyat müəllimi Tükgül Mirzəyev. Sizinlə bu gün Azərbaycan dili və ədəbiyyat müəllimləri üçün həm Miq imtahanına, həm də sertifikatlaşma imtahanına lazım olacaq diksioqloqiya bəhsinə aid qızıl qaydalardan söhbət edəcəyik. Mən ilk öncə bir şey xatırlatmaq istəyirəm ki, siz əgər bizim dərslərimizə qoşulmaq istəyirsinizsə, 055 527 2599 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bizim fioloqlar üçün həm Miq, həm də ki sertifikasiya qruplarımız artıq yığılır. Bir şey də qeyd eləmək istəyirəm ki, hər iki imtahana az qaldığı üçün bizim artıq normal dərs keçə biləcəyimiz. Bunlar sonuncu qruplardır. Artıq aprel ayından etibarən biz sürətləndirilmiş rejimdə yalnız qoşulanlara dərs keçəcəyik. Gəlin başlayaq uzatmadan. 1. Biz bilirik ki sözlərin birinci qaydadan başlayaq. Mənasını müxtəlif yollarla izah edəyirik. Hər birimiz bilirik ki, ona yaxın mənalı söz seçməklə, əks mənalı söz seçməklə, ondan sonra onu hissələrinə ayırmaqla və həmçinin hər hansı bir əlamətin izah etməklə bu 4 yolla biz sözün leksik mənasını izah edirik. Bəzən testlərdə verir. Bütün sözlərin leksik mənasını bu 4 yolundan izah etmək olar. Səfdir. Məsələn Biz 4-cü yol deyəndə nə deyirik? Düzəltmə və mürəkkəb sözləri tərkib hissələrinə ayırmaqla. Tərkib hissələri məsələn, əl, üz, yürü, ya. Deyil. Əli bir götürürəm izah etrəm. Deyirəm yəni orada əlimizi, üzümüzü yürüx, yuyan mənasında. Bunu mən mürəkkəb sözü izah elədim, tərkibinin hissələrinə ayırdım. Amma məlahət sözünü mən tərkib hissələrinə ayıra bilərəmmi? Xeyr. Ona görə bütün sözlərin mənasını bu yollarla izah eləmək olmaz və yox da ki, məlahət sözünə hər bütün sözləri antonim tapmaq olar mı? Xeyr. Bütün sözlərə sinonim tapmaq olar mı? Xeyr. Gəlib yani, bu yolların hamısı ilə Biz bütün sözləri izah eləyə bilmərik. Amma bir yol var ki, onun müəyyən dərəcədə əlamətin və ya da bir hissəsin məzmunu izah eləmək bu yol bütün sözlər üçün keçərli bir. Keçək ikinci qaydamıza. Sözün bilirik ki, bir qrammatik mənası var. Bir də leksik mənası var. Bir sözün əsasən Bir də nə leksik mənası olur. Məsələn, kitab sözünün mənası nədir? Oxumaq üçün vəsait elə deyil. İndi o amonimlər olur, məsələn, bir sözün bir neçədən də leksik mənası ola bilər. Məsələn, götürək sol sözün. Sol sözü məsələn, sol tərəf mənasında bir leksik mənadır. Bir də ki, məsələn, gül soldu. Mən sizə ümumi bir şeydən danışacağam. Məsələn, Hər sözün, məsələn, 30 dənə sözdüsə, 30 dənə sözsə, bunun ən azı 30 dənə leksik mənası var, elə deyil. Məsələn, deyirəm ki, 30 dənə bizə isim verilib. Elə deyil. Bunun ən azı bir 30 dərəcədə leksik mənası var. Elə deyil. 30 isim ha, diqqətli ol. Bəs bunların Neçə bu 30 ismin neçədənə qrammatik mənası var? Maraqlıdır. Bircə dənə. Nədir? Hamısı isimdir. Yəni qrammatik mənanadan fərqli olaraq qrammatik məna özü leksik mənanadan fərqli olaraq bir sözlə bağlı bir neçə sözün məsələn 1000 dənə isim götürmüşüksə, onun bircə dənə qrammatik mənası var. Onlar isimdir. Bax bu sizin testə qarşınıza necə çıxa bilər. Deyir ki, vizə 5 dənə isim verilib. Artıq ipucu bir burdan verildi. Bu isimlərin biri mücərrəddir, biri konkretdir. Nə bilim he, ya yars ümumi də təkçi sim yox, bütün nitq hissələri ola bilər. Bütün əsasən təkçi cəllər ola bilər. Nə bilim, məna növü fərqlidir. Bu verilə bilər feillərdə, 5 isimi götürək. Deyil bu 5 ismin yarısı konkretdir, yarısı mücərrəddir, yarısı ümumidir, yarısı xüsusidir. Nə bilim, yarısı təkdir, yarısı cəmdir. Bunlar üçün ümumi bir ortaq cəhət nədir? Nədir? Qrammatik mənaların eyni olması. Yəni hamısı isimdir da sad. Bu qədər asan. Belə şeylərə diqqət yetirərsiz mütləq şəkildə. Məsələyimizə baxaq. Kitab əlçək sözlərinin leksik mənası fərqli olduğu halda, məsələn, kitab oxumaq üçün vəsait, qələmdir, yazmaq üçün vəsait əlçəkdir, əlimizi soyuqdan, nə bilim o iş görəndə yorulmaqdan, zədələnməkdən qorunmaq üçün vəsaitdir. Qrammatik mənalar hər 3 dənə leksik mənaları var. Elə deyil. Amma qrammatik mənası neçə dənədir? Bircə dənədir. Nədir? İsimdir. Qutardı. Bu qədər asan. Ax ah, bu da belə. 3-cü suala baxaq. Amonimlər sözün leksik mənasını izah üsulu deyil. Çox vaxt sözün leksik mənasını izah edəyəndə biz bayaq qeyd elədik ki, sinonim tapmaqla, antonim tapmaqla və ya da yaxın mənalı söz tapmaqla Bəs, bəs endilər, ay müəllim, omonim tapmaq niyə olmur? Gəlin. Çünki onun səbəbi odur ki, məna taylar, tam fərqlidir. Gəl əyani bir misalla deyirəm. Məsələn, sağ sözünü, sağmaq sözünü baxın. Sağmaq, elə deyil. Sağmaq. İnayq sağmaqda O sözün indi mənasını kimsə bilmir. Biz ona homonimlər yolu ilə inək sağbağı mənasını izah edirik. Homonim tapıram bura. Deyirəm ki, sağ tərəf sağ var sağ tərəf mənasında. Bir də var sağ sifəti mənasındakı o sağ qaldı. Mən inək sağbağı mənasını sizə izah eləyə bildim? Yox. Yəni omonimlər sözün leksik mənasını izah üsulu deyil. Çünki məna tayları fərqlidir. Baxın, birində inək salmaqdan söhbət gedir, birində sağ tərəfdən söhbət gedir, birində də sağ qalmaqdan söhbət gedir. Və 4-cü sual. Bu biraz məcazilik və çoxmənalılıqla bağlı bir şeydir. Ümumiyyətlə məcazilikdə birinci bir şeyə diqqət yetirmək lazımdır ki, baxın, sözün funksiyası var. Söz nə iş görür? İnsanın boğazı. Bax bu həqiqə mənadadır. İnsanın boğazı. Bax burada fikirləşək. Boğaz nə üçündir? Nə isə yiyib udmaq üçün də udlaq bu udmaq mənasında. Bir də var götürürəm çəkmənin boğazı. Çəkmənin boğazı ud, nə isə udur. Xeyr sadəcə uzun olduğuna görə göstəriblər də elə deyil. Çəkmənin o ə, əl tutlan yerləri də, geyindən yerləri, o baldara bu da yapışan yerləri boğaz oxşuyur insanın boğazına. Yəni burada artıq o boğazın müəyyən əlamətləri var da, məsələn, boğaz nədir? Uzundur. Elə deyil. İnsanın boğazı uzun olur da. Baxın, bu uzunluğun təzahürüdür burada. Yanı yəni, təkcə mənim boğaz uzunluğunun oxşadıblar. Bir də var deyirəm Bosfor boğazı. O 2 dənə məsələn coğrafiyada belə kəsişən yerdə o kiçik yer, ə, su axan yer və boğaz adları da. İnsan da fikir verin, bu baş hissəsi olanda, bədən hissəsi olanda, o, o yerdə qalan o boğaz hissəsi, o boğazımız ə, nəzih hissədir. Burada da Bosfor boğazı ona oxşadılıb. Oxşatma var yenə burada. Hər birimiz ədəbiyyatçıyıq, bilirik də. Bənzətmə var. Burada isə ə incəli hissəsi oxşadılıb. Aha, Bosfor boğazı. Bunlar məcazidir. Çəkmənin boğazı ilə Bosforun bua. Bəzi adamlar deyirlər ki, "A, inəyin boğazı. Boğaz insanda olaxı, inəyin boğazıdır, qoyunun boğazıdır. Bunlar məcazi mənadadır. Xeyr. Biz baxaq görək, insanın boğazı nə üçündir? Nə isə yeyib udmaq üçün. İney boğazı ilə nağıl, nə isə yeyib udur da. İney boğazı ilə, məsələn deyirəm, ə, başqa iş görmür ki, və yax da qoyunun boğazı. Qoyunun boğazı nə üçündür? Yeyib nə isə udmaqdan örtü. Yaxşı, gəlin 5-ci nümunəmizə baxaq. Bu Bunu mən keçən il də demişdim qızıl qayda şəkildə və müəllimlərin işə qəbul imtahanına düşmüşdü. Bu il də deyirəm, inşallah sertifikasiyada ya da miqdə qarşınıza çıxar bir daha çox asan bir şeydir. Bu bu il 2022-ci ildə, yəni ötən il müəllimlərin işə qəbul imtahanına düşüb. Bunu mən qızıl qayda şəkildə bir dəfə də çəkmişəm. Bəzi sözlər həm termin, həm də ümümləşdirək söz ola bilər. Onu biraz bəziləri dəyişirlər, deyirlər ki, bə həm informativ, həm də terminoloji funksiya daşıya bilər. Təbii ki, bunlar məsələn xəbər sözüdür. Məsələn, mənə pis xəbər gəldi. Pis deyil, yaxşı xəbər gəlsin. Hə, mənə yaxşı xəbər gəldi. Bu nədir? İnformativ funksiyadır, yəni məlumat mənasında. Bir də var terminoloji funksiya. Həmin şeyi termin kimi işlədəyik. Xəbər cümlənin məsələn baş üzvüdür. A, burada terminoloji funksiya da işləndi. Burada Diqqət eləmək lazımdır. Təyin sözü də yeni sözlərdən. Güçdür. Ondan sonra bucaq sözü də evin bucağı, bir də ki, ə, o riyaziyyatdakı bucaqlar, boğazdır, aşıqdır. Baxın aşıq sözünə, ə, ədəbiyyatdakı aşıqdan söhbət gedir. Ondan sonra adadır, coğrafiyadakı adadan söhbət gedir, bağlayıcıdır, Azərbaycan dilindəki bağlayıcıdan söhbət gedir. Bax bunlara diqqət eləmək lazımdır bulların hamısını çalışın ilə burdan qeyd götürün əzbərləyin. Hədəf kitabından da götürüb oxuya bilərsiniz. Hədəf kitabında çoxdur bunlar. Yaxşı, gəlin frazeoloji birləşmələrə baxaq. Ümiyyətlə Fiziyoloji birləşmələr son zamanlar çox düşür. Bax bu ilin 11-ci sinif imtahanında düşdü. Ondan sonra ibtidailərində imtahana düşmüşdü. Keçər feoloqlarında imtahanına düşmüşdü. Təhsil institutunun paylaşdığı maddə suallarının içində indi onu da izahım verəcəm bundan sonra. Onların içində düz 2 dənə sual frazeoloji birləşmələrdən idi. Çünki frazeoloji birləşmələrə aid bəzi xırdalıqlar var və onların hamısını mən burada sizin üçün yığmışam, dərriib toplamışam. Gəlin baxaq. Frazeoloji birləşmələr özləri bütöv leksik bir vahiddir. Yəni bütöv leksik vahid deyənə nə? Frazeoloji birləşmə deyəndə məsələn, gözünə kül üfürmək. Morfoloji təhlildə və yaxud da ki ə leksik dildə biz onu nə götürürük? Gözünə kül üfürmək. Elə bir dənə söz kimi götürürük. Və onların tərəfləri arasında heç bir sintaktik əlaqə olmur. Sonda deyəcəyik və frazeoloji birləşmələr sadə cümlə zəvf olur. Frazeoloji birləşmələr proda diqqət yetirək, formaca dəyişə bilər. Yəni nəyindir? Qrammatik şəkilçi qəbul edir. İş verir, iş verdi, iş verər, iş verəcək. Baxın, qrammatik şəkilçi qəbul eləyə bilib, yəni formaca dəyişə bilər. Sonra baxaq, frazeoloji birləşmələrin anonim, sinonim ən çox düşən şey, sinonim, antonim olması üçün əsas şərtlərdən biri Məna taylarının hamısının frazeoloji birləşməsi olmur, birləşmə olmasıdır. Baxın, aşağıdakı birləşbələr omonim, sinonim, antonim frazeoloji birləşmə sayılmır. Baxaq görək nə olanda sayılmır. Məsələn, biri sözün həqiqi məna variantıdır, biri məcazi frazeoloji birləşmə kimi, yəni məcazi olan variantıdır. Baxın, qardaşım masallıya hara masalıya yola düşdü. Ney nədir? Yəni getdi mənasında. Bu zaman bu nədir? Məcazi mənadadır, həmçinin frazeoloji birləşmədir. Bu düzdür. Açar əlimnən yola düşdü. Artıq burada nədir? Gözümüzlə görükdə o yola, yola düşmək Bu, həqiqi mənadır. Bu omonim getməz. Həqiqi mənalı sözlərnə, məcazi mənalı sözlər, frazeoloji birləşmələr bir-birinin omonim getməz. Onu gedib bir səhvdir. İkinci qaydamıza baxaq. Frazeoloji birləşmələrlə onlar mənası sinonim ola bilməz. Bəli. Məsələn, göcək külfürmək nə deməkdir? Allatmaq. Yəni bir-birinə nədir? Sinonim sayılmır. Niyə? Onlar sinonim olması üçün, sinonim olması üçün Hər ikisi, hər ikisi frazeoloji birləşmə olmalıdır. Aldatmaq frazeoloji birləşmə deyil. Ona görə bunlar da sinonim sayılmır. 2-də getdi. 3-ə baxaq. Frazeoloji birləşmələr həqiqi mənalı birləşmələrlə burada diqqətli olun, çünki bunu ə, təhsil institutunun suallarına salmışdılar. Sinonim, antonim, homonim ola bilməsi. Necə? Məsələn, zəhlə tökmək nə deməkdir? Çox danışmaq. Çox danışmaqda məcazilik varmı? Xeyr. O frazeoloji birləşmədirmi? Xeyr, o həqiqi mənalı söz. Baxmayaraq ki, bizəşmədir ha, biz onu görürəm. Hə, zəhlə tökməkdir ki, büdəki çox danışmaq. Ah, hə, çox danışmaq da birləşmədir. Tələm-tələsi götürürəm diqqətli olmaq lazımdır. Və ya da gözsən pərdə açmaq yalan demək. Bağıram hə yalan demək. A, a, b, yalan demək bəyəm frazeoloji birləşmədimiz onomim, sinonim və ya da a, antonim götürək. Xeyr. Hər iki tərəf məcaz olmalıdır. Hər iki tərəf frazeoloji birləşmə olmalıdır. Bunları çox diqqətlə oxuyun ha. Bunun PDF variantını əldə etmək istəsəniz, bizim mən göstərdiyim WhatsApp nömrəsinə yazın, biz sizə o PDF variantını yollandırarıq. Bunu mən hər il imtahana düşmüş, ən çox imtahana düşən hissələrdən testlərdən seçib sizin üçün qızıl qayda tərtib etmişəm. 4-cü sualımıza baxaq. 1. Hər iki söz frazeoloji birləşməyə oğusa belə məna əlaqələrinə fikir verilməlidir. Ümumiyyətlə sözün sinonim, antonim, frazeoloji birləşmənin sinonim, antonim, amonimliyini yoxlamaqdan öncə 2 dənə şərt qoyun. Birincisi Birləşmə hər iki tərəf frazeoloji birləşmə olmalıdır. İkincisi, hər iki tərəf mənalarına uyğunlaşmalıdır. Məsələn, gəlin baxaq. Hörmətdən düşmək, yaddan çıxmaq. Hörmətdən düşmək nədir? Kimsə mənim gözümdə hörmətdən düşdü. Və yaddan çıxmaq, iki frazeoloji birləşmədir ha, amma bir-birinə sinonim getmir. Çünki məsələn kimsə mənim hörmətimdən düşsə, o demək deyil ki, yadımdan çıxdı. Və ya da kimsə mənim yadımdan çıxıb məən çox yaxın, məsələn, bir qrup yoldaşım, hazırlıq yoldaşım yadımdan çıxıb, o demək deyil ki, hörmətdən düşüb. Hörmətdən düşəndə yaddan çıxmaq könüllüsüz baş verə biləcək bir şeydir. Amma hör, kimsə məni gözümdə hörmətdən düşsə, elə bilə bilə, onun yadımdan çıxardaram gedir də. Yəni bu mənada bu şey nüanslara diqqət yetirmək lazımdır. Fəqət buna da çox diqqətli olun. Bunları çalışan qeyd götürün. Bəzi ifadələr həm həqiqi mənada işlənə bilər, həm də frazeoloji birləşmə kimi işlənə bilər. Məsələn, mən bunların həqiqillərini deyə-deyə gedirəm. Bunlar məsələn əsərdə verilir, misalda verilir. Deyir ki, frazeoloji birləşməni siz bizə götürürük. Dili qurmaq, məsələn, dilim quruyub mənə su ver. Burda artıq həqiqi mənadadır. Əldən düşmək. Kitab əlimdən düşdü, həqiqi mənadadır. Yola çıx, yoldan çıxma. Maşın yoldan çıxıb avariya elədi. Bu, məsələn, burda həqiqi mənada. Axırına çıxmaq. Yolun axırına çıxdıq, həqiqi mənada. Göz açılmaq. Onun səhər, -səhər durmasına baxmayaraq gözə hələ də açılmırdı. Həqiqi mənadadır. Burnun ucu göynəmək. Soyuq oldu burnun Hava o qədər şaxtalı idi ki, onun burununun ucu göynüyürdü. Baxın, bir də var deyirəm ki, darıxmaq mənasında. Mənim ondan örtü burnumun ucu göynüyür. Ha, artıq burada məcazdır, amma soyuq oldu, hava soyuq oldu, ona görə burnun ucu göynədi. Bu, həqiqi mənada işləni. İşte, yanıb tökülmək. Ev yanıb töküldü. Qurtardı. Həqiq, Həqiqətən də yanıb tökülüb də, həqiqi mənadadır. Başa vurmaq. Məsələn, kitabın onun başına vurdu. Nə etdi? Həqiqətən də kitabı insanın başına vurdu. Bir də var deyirəm ki, yaxşılıq eləmsən başa vurmaq eləmədə, ha, da? Yaxşılığı başa vurmaq olurmu? Xeyr. Deməli, bu da frazeoloji birləşmə kimi işlənməcə. Bir şey diqqət eləmək lazımdır ki, frazeoloji birləşmələrdə hərəkətlik var deyənə, əksər hallarda hərəkətlik var deyənə, elə bilərik ki, onca xəbər olur. Mən sizə, dəyərli müdəhhilərim, səslənirəm ki, Məsələn, gözək kül üfürmək. Baxın, mək. Bir şeyin ki sonu maqmək ilə məsdər şəkilçisi ilə qutarır. Onu biz qarantiyə verə bilərik, yalnız bir cümlə üzvü olur. Xeyr, mübtəda da ola bilər, tamamlıq da ola bilər, xəbər də ola bilər. Yəni frazeoloji birləşmələr müxtəlif cümlə üzvləri ola bilər. Məsələn, gözək kül üfürmək sənin əvərki peşəndir. Nə? Gözək kül üfürmək mübtəda olub. Xəbər ə, nədir? Mənim əsas qorxum nədir? Əldən düşməkdir. Gördünüz? Burda xəbər kimi işlənir. Və yaxud da zəhlə tökməyi məndən öyrəndi. Nəyi? Zəhm, məsələn, zəhlə tökməyi necə işləyir burada? Tamamlıq şəklində işlənir. Və yadınızdan çıxmasın ki, frazeoloji birləşmələr həmişə sadə cümlə üzvü olur. Mürəkkəb cümlə, mürəkkəb, mürəkkəb cümlə üzvü kimi götürülür. Ümumiyyətlə söz birləşməsi və mürəkkəb adlar bircədənə mürəkkəb cümlə üzvü kimi götürülür. Frazeoloji birləşmələrdən çox ehtiyatlı olun. Çalışın ki, Güvənli Həyatın kitabında arxa hissədə frazeoloji birləşmələrin lüğəti verilib, onları oxuyun. Əgər oxuya bilirsənsə, frazeoloji birləşmələrin kitabı var ştab şəklində onu oxuyun. Yox, əgər səbriniz çatmırsa, Güvən nəşriyyatının 2022-ci il, 2021-ci il əvvəlki nəşrlərində arxasında frazeoloji birləşmələr var. Onlara da baxa bilərsiniz. Bura kimi qulaq asdığınız üçün çox sağ olun mən dəyərli müdafiəmlərim. Sizə həm həyatda, həm də imtahanda uğurlar arzu edirəm. Sağ olun, uğurlar.